bir ilin daha sonuna gəldik. Bu videomuzda sizə dünyanın müxtəlif ölkələrində keçirilən fərqli yeni il adətləri haqqında məlumat verəcəm. Videomuza keçmədən öncə hər birinizi təbrik edirəm, uzun və yaxşı yaşamaq diləyi ilə. Çinlilər yeni ili qeyd etməyə başlamadan əvvəl, keçən ildən qalan pis şansı göndərmək üçün evlərini yaxşıca təmizləyirlər. Ayrıca şans və bərəkət gətirməsi üçün evlərinə müxtəlif çiçək və bitkilər alırlar və qırmızı zərflərin içində uşaqlara şans pulu paylayırlar. Danimarkada insanlar köhnə qabları yeni il gecəsi üçün saxlayır və gecə yarısından əvvəl ən sevdikləri yoldaşlarının qaplarının qarşısında qıraraq həm onu sevdiklərini göstərir, həm də pis şansın bununla gedəcəyini düşünürlər. İspaniyada ən əhəmiyyətli ənənə isə yeni ildə üzüm yeməkdir. Saatlar gecə yarısını göstərmədən əvvəl hər kəs 12 üzüm dənəsini hazırlayır və gecə tam 12-də üzümlərini yeyirlər. Avstraliya Cənub yarım kürəsində yerləşdiyi üçün onlar yeni ili yaz aylarında keçirirlər və buna görə də ümumiyyətlə gəzinti edilərək və ya dənizdə istirahat edərək qeyd olunur. Çilidə tam gecə yarısı bir qaşıq mərci yeyənlərin bütün ili iş və pulla dolu olacağına inanırlar. Ayrıca Çilidə evi içərdən çölə süpürsəniz, bir əvvəlki ilin pis ruhlarını da özü ilə süpürmüş olarsınız. Braziliyada yeni il girərkən 7 dalğa üzərindən atlarsanız, şansınızın yaxşı olacağına inanırlar. Ayrıca pis ruhları uzaqlaşdırmaq üçün hər kəs yeni ildə ağ geyinir. Rusiyada isə insanlar diləklərinə kiçik kağız parçalarına yazar. Bu kağızları yandırar, sonra yanıq kağızı şampan qədəhlərinə atıb onu içərlər. Hollandiyada həm əvvəlki ilin ruhlarını göndərmək, həm də yeni ili qarşılamaq üçün küçələrdə yeni il ağaclarını yandırırlar. Onlar yeni il qarşılayarkən, həm pis ruhları qovması, həm də xoşbəxtlik və yaxşı şans gətirməsi üçün qaplarının önünə ip asır. Saatlar 12-ni göstərdiyində isə gülməyə başlayırlar. Bunun səbəbi də şən və şanslı bir il keçirməkdir. Argentinada tam gecə yarısı sağ ayağınızı irəli uzatsanız, ilə sağ ayaqla girmiş olursunuz və bütün il uğurlu keçir.